Prezident İlham Əliyev Xocavənd, Zəngilan, Cəbrayıl və Qubadlının bəzi kəndlərinin işğaldan azad olunması barədə öz Twitter hesabında yeni paylaşım edib. Müzəffər Azərbaycan ordusu Xocavənd rayonunun Dolanar, Bünyadlı kəndlərini, Cəbrayıl rayonunun Dağtümas, Nüsus, Xələfli, Minbaşılı, Veysəlli kəndlərini, Zəngilan rayonunun Vənədli, Mirzə Həsənli kəndlərini və Qubadlı rayonunun Zilanlı, Kürd Mahrızlı, Muğanlı, Alaqurşaq kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır.